Mədə və 12 barmaq bağırsağın xoraq xəstəliyi hansı səbəblərdən yaranır? Xoraq xəstəliyi əsasən hansı əlamətlərlə müşahidə olunur? Mədə və bağırsaq xorasının diaqnozu necə qoyulur? Müalicə olunmayan xoraq xəstəliyi hansı fəsadlara yol aça bilər? Qastroenteroloq, hepatoloq Ülvi İbrahimov doğru bildiyiniz yanlışlardan danışacaq. Biz təbii ki, endoskopi müayinəsi zamanı biz oradan helikobakterə görə mədədən analiz də götürürük. Tam dəqiq artıq yekun diaqnozu qoyuruq ki, bunun səbəbi nədir? Əgər siz də peşəkarlardan məlumat almaq istəyirsinizsə, şənbə günü saat 14-də Ayrbenin efirində Gültəkinlə səhətimiz verilişini izləməyi unutmayın.